Ülkemizde de elə gənclərimiz var ki, hakkı büyük həvəsləri var və bununla məşğul olurlar. Qasıb bu haqda sujet hazırlayıb. Meydana çıxırsan, sən burada döyüşməlisən. Zaur Məmmədəliyev kiçik yaşlarından ailəsi ilə birlikdə Qazaxıstana köçüb və orada yaşayıb. Məskunlaşdıqları regionun iqlimi sərt olduğundan onda qış idman növlərinə maraq yaranır. Müsahibim 7 yaşından etibarən peşəkar hakki ilə məşğul olmağa başlayıb. Adını futbola yazdırsalar da, o buz üzərində sürüşməyi yaşıl meydançada qaçmaqdan üstün tutur. Azərbaycanlı hakkiçi ona ən çox verilən sualı təbəssümlə xatırladı. Məndən soruşur ki, bəs Zaur deyir, sən Azərbaycanlısan, Azərbaycan hara, xokkey hara? Deyirəm, qardaş, belədir da, mən məsələn, əslində futbola gəlmişdim, xokkey oldu, xokkey oynadım. Həm də xokkey də xoşuma gəlir. Bundan da imtina eləyən deyiləm də, oynayacağım. Ötən əsrin 90-cı illərində Azərbaycanda hakkey komandası formalaşdırmağa başlayırlar. Həmin vaxt Qazaxıstanda oyunu ilə seçilən hakkeyçilərdən olan Zaur da öz ölkəsində oynamaq üçün gəlir. Mən çağırırlar buradan ki, burada qohumlar var, de, bəs bizdə buz hakkey komandası yaranacaq, gəl. Mən 10-cu sinifdə oxurdum onda. Gəl, mən də kanikul oldu, gəldim kanikulda bura. Məşçilər baxdılar mənə, xoşlarına gəldim. Dedilər ki, 10-cu sinifi qurtar, indidən gəlməyin mənası yoxdur da. Hatta bir dənə çetvir qalmışdı, onu qurtar, yayda gəl. Yayda gəl, mən məktəbi qurtardım, haradasa... İyulun axırında gəldim, uşaq avqust ayıydı, amma buz uşaq işləmirdi. O vaxt Azərbaycanda hakkeyin əsası qoyulsa da bu çox davam etmir. Lakin 32 ildən sonra yenidən Heydər Əliyev adına idman konsert kompleksində buz meydançası yaradılıb. Məqsəd milli hakkeyçilərin hazırlanmasıdır. Bunun üçün yerli məşqçilərlə yanaşı xaricdən mütəxəssislər də dəvət edilib. Uşaqların böyük marağı var. Məşq üçün gələnlərdən hələ heç kəs geriyə qayıtmayıb. Bəziləri tez öyrənir, bəziləri isə gec. Bir aya köməkçi vasitə olmadan sürüşə bilənlər var. Sağlamlıq baxımından da xeyirlidir. Həkimlər buz havasının bir çox xəstəliklərinin qarşısını aldığını deyir. Heydər Əliyev adına idman konsert kompleksinin direktoru Natiq İbrahimov deyir ki, hakkeyin təbliği istiqamətində planlı işlər görülür. Əsasən kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə idmanın bu növünün tanıdılması üçün məlumatlar verilir. Eyni zamanda məktəblərdə şagirdlərlə görüşlər keçirilir. Natiq İbrahimov buz meydançası haqda məlumat da verdi. Bu stadion Avropa standartlarına uyğundur. Ölçüləri 60 metrən 30 metrəyədir. Ümumi sahəsi 1800 kvadrat metrədir. Buzun qalınlığı 12-10 aralığında qalınlıqdır. Buzun özünün temperaturu -5, -6 dərəcəsində oynayır. Bir neçə ildən sonra Azərbaycanlılardan ibarət milli hakkey komandasının qurulması əsas planın mərkəzində dayanır.